Russiya Xarici İşlər Nazirliyinin mətbuat katibi Mariya Zaharova Verelg Newsun Erməni jurnalisti Hayk Khalatyanın suallarına adekvat cavab verib. Turkustan az Rusiya mətbuatına istinadən xəbər verir ki, Zaharova əvvəlcə dekabrın üçüncüdə Laçın dəhlizinin bağlanması ilə bağlı hadisəni qısaça şərh edib və bildirib ki, bu məsələ həllini tapıb. Daha sonra Khalatyan növbəti sualında iddia edib ki, guya İrəvan bəyannaməni o şərtlə imzalayıb ki, Keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin həmin vaxt Azərbaycan SSR-sinin tərkibində sayılmayıb. Bu vaxt Sakharova Erməni jurnalistin sözünü kəsərək ona Ermənistan hökumətinin rəsmi mövqeyini rəsmi iravanın özü ilə dəqiqləşdirməyi tövsiyə edib. Həmçinin xatırladıb ki, Rusiya xarici işlər nazirinin rəhbəri Sergey Lavrov artıq Almatı bəyanaməsi məsələsində bütün əsas məqamları vurğulayıb. Daha sonra Sakharov adətən keçmiş Minsk qrupunun məzarı üzərinə daha bir ovuz torpaq ataraq bildirib ki, Minsk formatı 2022-ci ilin fevralında Moskva ilə əməkdaşlıqdan imtina edən Paris və Vaşinqton tərəfindən dəfn edilib.